Salam əziz dinləyicilər, xoş gördük hər birinizi. Bugün mən sizə ağciyər xərçəngi haqqında məlumat verəcəm. Bu videoda biləcəksiniz ki, ağciyər xərçəngi nədir, xəstəliyin əlamətləri və müalicə üsulları nədir və ağciyər xərçənginin əlamətləri necə olur. Bilindiyi kimi, ağciyərdə hüceyrələrin balanssız olaraq çoxalması nəticəsində yaranan bəd xassəli şiş formasiyalarına ağciyər xərçəngi deyilir. Xərçəng hüceyrələri əvvəlcə olduqları yerdə çoxalır və kütlə əmələ gətirir. İrəli mərhələlərə gəldikdə ətrafdakı toxuma və orqanlara yayılır. Ağciyər xərçəngi ən çox yayılmış xərçəng növlərindən biridir. Yaxşı, bəs ağciyər xərçənginin əlamətləri nələrdir? Ağciyər xərçənginin simptomları xəstəlik irəlilədikcə görünməyə başlayır. Xəstəliyin erkən mərhələlərində adətən demək olar ki, heç bir əlamət və ya simptom müşahidə olunmur. Ümumi olaraq isə ağciyər xərçənginin ən çox görülən əlamətlərini bu cür sıralamaq olar. 1-ci. Davamlı olan və getdikcə pisləşən öskürək. 2-ci. Qanlı bəlğəm. 3-cü. Səs boğuqluğu. 4-cü. Udma zamanı çətinlik. 5-ci. İştahsızlıq. 6. Ani və sürətli arıqlama. Bu əlamət və simptomlar ilə ağciyər xərçəngi özünü biruzə verə bilir. Əgər sizdə də bu cür əlamətlər varsa, ən qısa zamanda həkimə müraciət etməyinizdə fayda vardır. İndi gəlin görək, ağciyər xərçənginin yaranma səbəbləri nələrdir? Ağciyər xərçənginin yaranma səbəblərindən ən çox müşahidə olunanı siqaretdir. Siqaret çəkmək ağciyər xərçəngi üçün ən böyük risk faktorudur. Bununla belə, ağciyər xərçəngi həyatı boyu siqaret çəkməyən insanlarda da yarana bilər. Ümumiyyətlə, siqaret demək olar ki, bütün xəstəliklərin 85%-dən çoxuna səbəb olur. Araşdırmalar nəticəsində müəyyən olunmuşdur ki, gündə 25-dən çox siqaret çəkən insanların heç vaxt çəkməyənlərə nisbətən ağciyər xərçənginə tutulma riski 25 dəfə çoxdur. Siqaret çəkmək təkcə ağciyər xərçənginin deyil, həm də digər xərçəng növlərinin, məsələn, qida borusu və ağız boşluğunun xərçənginin də yaranma səbəbidir. Passiv siqaret çəkmək də ağciyər xərçəngi riskini artırır. Bəs ağciyər xərçəngi necə müalicə olunmalıdır? Ağciyər xərçənginin müalicəsi xəstənin ümumi sağlamlıq dərəcəsindən xərçəngin növü və mərhələsi daxil olmaqla bir sıra amillərdən asılı olaraq dəyişir. Ümumiyyətlə, xərçəng xəstəliklərinin müalicəsində cərrahiyyə, radioterapiya, kimyaterapiya, immunoterapiya kimi müxtəlif müalicə variantları vardır. Əgər ağciyər xərçənginə tutulmuşsunuzsa və ya xəstəlik üçün risk qrupundasınızsa, müntəzəm olaraq müayinə planı üçün sağlamlıq müəssisəsinə müraciət etməyinizi və analizlər verməyinizi, müalicə planını tətbiq etməyinizi tövsiyə edirik. Özünüzə yaxşı baxın ki, sağlam qalasınız.